Salam əziz tələbələr, bugünkü sınağımız magistraturaya hazırlaşan tələbələr üçün nəzərdə tutulmuşdur. Başlayaq. Çözə correct sentence, düzgün cümləni seçin. Ümumiyyətcə yadınızda qalsın, qəbula geçsəniz belə başlıqda, şərtdə ya çözə correct sentence yazırlar və yaxud kompleksi sentence yazırlar. Yəni, düzgün cümləni seçin, düzgün variantı tapın. Tələbələrin də çətinlik çəkir ki, görək burada şərtdə nə istəyir. Açıq-aşkar yazılmır deyə. Baxaq birinci. 1. I advise you to follow this prescription. Və yaxud 2. His grand told the servant to clean the house. Bunu bilmək üçün, yəni bizdən nə istədiyini bilmək üçün bizə lazımdır ki, cümlələrdə, cümlələrin quruluşuna baxaq, cümlədə söz sırası və yaxud nitq hissələrinin necə düzüldüyünə fikir verək. Birinci cümləyə fikir verin. I, mübtədə. Sonra gəlib advice. Advice fail. Ondan sonra gəlib you. Tamamlıq. Daha sonra to follow. Məsdər. Yəni fail. Belə deyək. Deməli, bu complex object bölməsinə, yəni mürəkkəb tamamlıq bölməsinə aiddir. Mürəkkəb tamamlıqda biz axtarırıq fail plus tamamlıq plus bir də xəbər. Yəni fail. Deməli, birinci, ümumiyyətcə bu birinci sual kompleks objektə aiddir. Bir də advice-dan sonra gələn xəbərim to tələb edir. Ona görə birinci doğrudur. İkiyə baxaq. His granny told the servant to clean. İki də doğrudur. Tell, yəni told sözünün indiki zaman forması tell feilidir. Özündən sonra to tələb edir mürəkkəb tamamlıqda. Baxın, the servant tamamlıq, daha sonra isə xəbər gəlib to ilə işlənib, doğrudur. 1-2 doğrudur. Deməli, burada cavabımız olacaq A variantı. A variantı doğrudur. Baxaq, indi 3-də nə səhvdir? Wanted-dan sonra həmişə to-lu gəlməlidir. Burada to be olmalıydı. Ona görə 3 səhvdir. 4-də make feili məcbur etmək mənasında özündən sonra to tələb etmir. Ona görə də burada to olmalı deyildi. Bu səhv variantdır. 3 və 4-ü çıxdıq. Bir də mürəkkəb tamamlıq bölməsində həmişə yadınızda qalsın ki, birinci xəbər zamana, şəxsə görə dəyişə bilər. Məsələn, advice ola bilərdi, advised keçmiş zamanda və yaxud want olub, wanted. Amma ikinci xəbərim, yəni obyekt haldan sonra, obyekt əvəzliyidir bu. Əvəzliyin obyekt haldı daha doğrusu. Özündən sonra zamana görə, şəxsə görə heç vaxt dəyişə bilməz. Yəni, burada be-nin əvəzinə was qoya bilməzdik və yaxud 4-də go-nun əvəzinə went qoya bilmərik. 2-yə baxırıq. Complete the sentence, cümlə tamamlamadım. Variantlarla işləyirik. Baxırıq ki, variantda əvəzlikdir. Deməli, bizdən əvəzlik bölməsindən olan bir testdir. Nöqtələrdən sonra advice isim gəlib. Advice həm isim ola bilər, həm fail ola bilər. Əgər C səsidirsə, yəni C hərfi ilə yazılıbsa, belə deyək loro dildə. Burada isim rolunu oynayır. Amma S səsindən, yəni S hərfi ilə yazılıbsa, burada xəbərdir. Baxın, birinci də burada görürsünüz. S ilə yazılıb. İngilis dilində belə feillər, sözlər çoxdur. Həm feil kimi, həm isim kimi. İsim olanda C hərfi ilə olur. Feil olanda S, S hərfi ilə olur. Aha. İkiyə baxırıq. Nöqtələrdən sonra isim gəlib. Advice sayıla bilmir. Sayıla bilmir. Ona görə D variantını çıxdıq. C variantını, sorry. C variantını çıxırıq. Çünki C variantı every özündən sonra həmişə sayıla bilən tək tələb edir. Ona görə biz buradan çıxarıq.
C variantını çıxdıq. Daha sonra baxırıq A və Y variantında nə səhvdir. Advice sayıla bilməyən isimli, sayıla bilməyən isə təkdir. Ona görə ikinci tərəfi Zim, Zey ola bilməz. Bunları da çıxarıq. Üstündən xət çəkməyi axtarıram burada. Qoy altından xət çəkək, tapa bilmədim. A variantını da çıxaram, Zim. Ondan sonra B və D variantı arasında qalıram. B variantında nə səhvdir? İt burada gəlib birincidə. İt əvəzliyindən sonra isim gələ bilməz. Ya obyekt haldadır bu və yaxud da şəxs əvəzliyin adlı halındadır. Özündən sonra isim gəlməz. Ona görə variantımız, doğru variantımız D variantıdır. He needs some advice. Onun biraz məsləhətə ehtiyacı var. Some kəmiyyət bildirən sözündən sonra ya sayıla bilməyən isim gəlir və yaxud sayıla bilən cəm isim gəlir. Some advice, biraz məsləhət və yaxud some students, biraz bir neçə şagirdlər. İkinci tərəfi də advice təkdə olduğuna görə itlə oldu. Üçüncü suala baxırıq. Choose a logically correct endings. Doğru cavabı seçin. Doğru cavabımız... Bunu götürüm, çaşmayın. Tom's bad at English, so it shows that Tom İngiliz dilində yaxşı deyil, yəni pisdir. Bu onu göstərir ki, A variant, he likes this subject. O, bu fənni sevir, məntiqə uyğun gəlmir. B variantı, he doesn't study this subject well. O, bu fənni yaxşı öyrənmir. B variantı doğrudur. C variantında he works hard enough. O, kifayət qədər əzmlə gərgin çalışır. Səhvdir. D variantı, he knows English well. İngiliz dilini yaxşı bilir. Y variantı, his knowledge of English is good. İngiliz dili bilir, yaxşıdır. Deməli, səhvdir. Doğru cavab məntiq uyğun B oldu. 4-də baxırıq. Diyaloğu tamamlayın deyir. What do you think of the children? Uşaqlar haqqında nə fikirləşirsən? Nöqtələr verilib. Ondan sonra yazılıb ki, that's why I don't believe them. Ona görə də onlara inanmıram. A variantında, I think they are fair. Onlar ədalətlidirlər. B variantında, onlar yalancıdırlar. C variantında, onlar köməksevərdirlər. D variantı, onlar vicdanlıdırlar. Y variantı, onlar mehribandırlar. Onlara inanmırıqsa, deməli, onlar yalancıdır. Bir variantıdır doğru cavabımız. Bu hamısı işarələndim. Anyway, bir variantı doğru cavabdır. 5-ci suala baxırıq. 5-ci sualdır. Backup sentence, mübtada xəbər və yaxud mübtada köməkçi və sonra əsas xəbər. Baxırıq. I can give a hand whenever you need. Nə vaxt istəsən sənə kömək edə bilərəm. Hansı variant uyğun gəlir? 7, 4 A variantı. I can give you a hand. Aha, A variantı. Sadəcə nitq hissələrini ardıcıl düzməkdir. 6-da tense formed, düzgün zaman formasını istəyir. After sözündən sonra, before-du, after-di, onlardan sonra gələcək zaman gəlmir. Ona görə 4-ü çıxırıq. Will live olan variantı çıxaram. 4 olan variantlar getdi. Daha sonra guests, qonaqlar cəmdə olduğu üçün lives olmazdı. Çünki feilin sonunda s təklif bildirir. Ona görə 2-ni də çıxdım. Qaldı 1 və 3. Had left, went. 3-də də leave, will go. Qonaqlar gedəndən sonra mən yatmağa gedəcəm. Qonaqlar getdi, sonra mən yatmağa getdim. Ardıcıllıq bir dedim. Burada da oldu 1-3 olan variantımız B variantı. 7-yə baxırıq. Aha, baxırıq variantlara. Elə variantlarla demək ki, burada kəmiyyət bildirən sözlərdir. So-dur, saçdır. Onların kəmiyyət bildirən sözlərinin istifadəsidir.
A variantı olmaz, çünkü maçdan sonra sayılabilməyən isim gəlir. Turist sayılır və cəmdədir. A variantı çıxdı. B variantı such many ifadəsi yoxdur. Such many, such much deyilən bir ifadə yoxdur. Ona görə B variantı da çıxdıq. C variantı a little sözündən sonra sayılabilməyən isim gəlməliydi. Turistlər cəmdədir, sayılır. Ona görə o variant da çıxdı. Y variantı da else daha başqa deməkdir. Özündən sonra heç vaxt isim gəlməz. Deməli, bizdə doğru cavab qaldı. D variantı. So many tourists. 8-də cümlə tamamlamadı. Complete the sentence olan cümlələrdə söz sırası təsdiq cümlədə kimi olur? Yəni, mübtədə sonra xəbər və yaxud mübtədə köməkçi fiil, əsas fiil, xəbər yəni. Arxasında sual işarəsi olsa belə, nöqtələr ortada gəlibsə, söz sırası təsdiqdə kimi olacaq. B variantı getdi, had I watered var. B variantını çıxdım, C variantını çıxdım. Qalıram A, D və Y variantı arasında. Bundan sonra baxıram uzlaşmama. Wanted keçmiş zamanda olduğuna görə cümləm keçmiş zamanda olmalıdır. D variantı uyğun gəlir. I had watered. 9-a. Choose the correct variant. Doğru variantı seçin. Yerinə qoyub tərcümə eləmək lazımdır. 2 və 3 uyğun gələcək. Successful result of exam make the students feel so happy. Uğurlu imtahanın nəticəsi uşaqlar xoşbəxt edir. Biri 2-dir, biri də 3-dür. Fail-ə. İmtahandan kəsilmək uşaqları qəmgin edir. Fail-ə kəsilmək deməkdir. Fail, fail sözündən. 2-3-c variantıdır. Burada da doğru cavabımız. Ona baxırıq. Yadınızda qalsın. 10-cu tipli virgüllə ayrılıb, arxasında sual işarəsi var. Bunlar ayrıca sual cümlələri gedir. Ayrıca adından göründüyü kimi virgüllə ayrılıb. Belə cümlələrdə bir tərəf təsdiq, digər tərəf inkarda olur. Və köməkçi fiil vasitəsilə düzəlir. Baxırıq, bizdə virgülə qədər cümləmiz hansı təsdiqdədir, inkardadır, təsdiqdədir. İndi ikinci tərəf olacaq inkarda. Ona görə təsdiq olanları çıxıram. A-nı çıxdım, B-ni çıxdım. Qaldı C, D və Y variantı arasında. Daha sonra baxıram feilimə. Burada feilim hansıdır? Have-dir. Doğrudur. Have köməkçi feilidir. Have-disə, deməli, have-lə düzələcək. Ona görə D variantı da çıxdı. Sonra baxıram mübtədəmə daha doğrusu. The young, gənclər cəmlik bildirir. Ona görə inkarlıq, cəmlik C variantı uyğun gəlir. Sual verə bilərsiniz ki, nəyə görə Y variantı olmadı? Y variantı o halda ola bilərdi ki, mübtədəm təkdə olsaydı. Mübtədəm cəmdədir və bir qayda da ortaya çıxır ki, əgər sifətin qarşısında young əslində nə deməkdir? Tərcüməsi gənc, cavan deməkdir. Əgər sifətin qarşısında z müəyyənlik artikli varsa, bu cəmlik bildirir və Azərbaycan dilində sifətin isimləşməsi kimi qəbul edir. Məsələn, qocalara hörmət etmək bizim borcumuzdur. Yəni, qoca şəxslər nəzərdə tutulur da. 11-ə baxırıq düzgün tərcümə. Azərbaycan dünyanın aparıcı neft istehsalçılarından biridir. Biridir. Dır-dir şəkilçisi indiki zamandadır. Ona görə bir variantını çıxdım. Biridir deyirəmsə, one of olar. Aha, bir variantını çıxdıq. A, C, D və Y variantı arasında qalıq. Y variantında bir sözü yoxdur. Y variantını da çıxdıq. C variantında fikir verin, on the world olmur. Həmişə in the world olur. Dünyada inlə işlənir. Donmuş ifadədir. Qalırıq A və D variantı arasında. D variantında da aparıcı sözü yoxdur. Leading olmalıydı. Ona görə doğru cavab olacaq bizdə A variantı.
12-ci suala baxırıq. 12-ci sual uzlaşmadı. Baxın, fikir verin. Başlığında yazılı choose the correct variant. Bütün testlərdə belədir. 1-ə baxırıq. Uzlaşma, yəni mübtədə ilə xəbərin uzlaşması. Mübtədə cəmdədirsə xəbər cəmdədir, mübtədə təkdədirsə xəbər təkdədir. Neither of the foreigners were taken olmaz. Neither özündən sonra xəbəri təkdə tələb eləyir. Sonra 2-yə baxırıq. Of-nun olan ifadələrdə yəlik hallarda of-dan əvvələ görə götürürük xəbəri. The causes of the accident. Hadisənin səbəbləri. Causes cəmdədir deyə are doğrudur. 2 düzdür. Sonra 3-ə baxırıq. Əgər cümləm ayincili söz ilə başlayıbsa və yaxud to olan məsdərlə başlayıbsa, xəbər həmişə təkdə olur. İzdi, doğrudur. Knowing, bilmək. Bütün fənləri bilmək. Çətindir, amma faydalıdır. Burada to, now da olsaydı, is olacaqdı. To know. 4-ə baxırıq. 4-də. The toys, oyuncaqlar are. Doğrudur. Heç vaxt burada baxın, çox vaxt tələbələr nəyə görüb çaşır? My sister sözü görüb, götürürlər is. Əslində bu doğru deyil. Nəyə görə? Çünki qayda budur ki, uzlaşmada ismin qarşısında söz önü varsa, onu uzlaşmaya görə götürməzlər. Ondan əvvələ baxırıq. Bundan əvvəl bizdə hansıdır? İsmimiz oyuncaqlar. Are so nice. 5-də qayda odur ki, a number of-un xəbəri həmişə cəmdə olur. A number of üstəgələk cəm isim, üstəgəl cəm xəbər. Ona görə 5-də səhvdir. Doğru cavablar hansı oldu? 2, 3, 4. Ona görə də doğru cavabımız, variantımız C variantıdır. 13-ə baxırıq. Tərcümədir. B variantı uyğun gələr. If you can't make a choice yourself, əgər özün seçim eləyə bilmirsənsə, valideynlərin köməyindən istifadə etməlisən. B variantı tərcüməyə uyğundur. D variantında are able to olmalı idi. Digərləri də tərcüməyə uyğun gəlmir. 14-ə baxırıq. Proud həmişə of-la işlənir. I am proud of. Mən fəxr edirəm. 15-ə baxırıq. 15-də məchul növü soruşur. Passive voice-ı soruşur. Who bought the gifts for the children? Uşaqlar üçün hədiyəni kim aldı? Məchul növ işləyərkən biz mütləq zamana fikir veririk. Zaman dəyişikliyi olmamalıdır. Zamanımız bought, keçmiş zamandadır. Aha. Cümlələr onsuz da keçmiş zamanda veriblər hamısını. Digər qaydalara baxaq. A variantı olmaz. Nəyə görə? Məchul növdə yadınızda qalsın. Məlum növün tamamlığı məchul növün mübtədəsi olur. Məlum növün tamamlığı hansıdır burada? The gifts, hədiyələr sözüdür. Hədiyələr sözüdür. Deməli, məlum növün tamamlığı məchul növün mübtədəsi olur. Aha. Digər tərəfdən, xüsusi sual cümləsində söz sırası necədir? Birinci xüsusi sual sözü who, where, yəni wh, vh ilə başlayan suallar və yaxud how ilə başlayan sual. Xüsusi sual sözü, sonra gəlir köməkçi fil, mübtədə, xəbər. K, M, X, belə yadınızda qalsın, köməkçi fil, mübtədə, xəbər. Ona görə A variantını çıxıram, xüsusi sual sözündən sonra gəlib köməkçi filin V, daha sonra gəlməliydi M, mübtədəm, amma burada bot sözü gəlib, xəbərim gəlib, ona görə A variantını çıxdım. C variantını ümumiyyətcə avtomatik çıxaram.
Aha, çünki was-la been heç vaxt eyni cümlədə işlədilmir. C variantı da çıxdı. Qaldıq hansı variantlar arasında? Bir dəqiqə. A-mı çıxdıq. C-ni də çıxmışdıq. Ondan sonra Y variantında çıxırıq nəyə görə? Who xüsusi sual sözü. Sorry. Who Y variantına baxırıq. Who xüsusi sual sözü. Ondan sonra the gifts, hədiyyələr, mübtədədir. Biz demişdik ki, nə gələr? Köməkçi fe'l gələr. Y variantı da getdi. Daha sonra qalıram B və D variantı arasında. B variantına baxırıq. Xüsusi sual sözü who, ondan sonra v köməkçi fe'l, the gifts mübtədə, bot xəbər, kimixi. B və D variantlarında bura qədər eynidir. For the children. Sadəcə B variantında arxada by sözü var. Kimin tərəfindən? Bizə də məhsul növ lazım idi deyə elə B variantıdır. D variantı tərcüməyə uyğun gəlmir. Burada D variantında whom olsaydı uyğun gələ bilərdi. Daha sonra baxaq mətnə. Bill Gates was born on October 28, 1955 in Seattle where he grew up with two sisters and where he still lives with his wife and children. Bill Gates 28 oktyabr 1955-ci ildə anadan olmuşdur Seattle'da. Orada o iki bacısı ilə böyümüşdür və hələ də öz həyat yoldaşı və uşaqları ilə yaşayır. 1973-cü ildə o Harvard'da riyaziyyat təhsili aldı və Steve Ballmer'lə Microsoft'un prezidenti Steve Ballmer'lə tanış oldu. Bir ildən sonra Harvard'ı tərk etdi və 1975-ci ildə Paul Allen'la Microsoft'da başladı. İşə başladı. It employs more than O 60 müxtəlif ölkədə 32 mindən çox insan işlədir. He learned a lot from his parents. O, valideynlərindən çox şey öyrəndi. Bill məktəbə gedərkən onun atası kollecə getdi, dərəcə aldı və uğurlu bir vəkil oldu. Bundan da Bill öyrəndi ki, əgər sən that you have to work hard. Çox çalış. Nəsə istəyirsənsə çox çalışmalısan. His mother was a very busy teacher. Onun anası çox məşğul müəllim idi. But also she enjoyed going to the parties. Amma o həmçinin partilərə getməkdən zövq alırdı. Bundan da o daha başqa bir şey öyrəndi. Əgər sən çox çalışmaq və çox əylənmək istəyirsənsə özünə plan tərtib etməlisən, cədvəl qurmalısın. When Bill was young, he spent a lot of time alone. Bill gənc olarkən o çox vaxtını tək keçirirdi. Onun dostları oynayarkən Bill ensiklopediya oxuyurdu və 8 yaş olanda onu bitirdi. His childhood was not all work, however. Amma onun bütün uşaqlığı sadəcə işdən ibarət deyildi. O üzgüçülük, tennis kimi müxtəlif oyunlar oynayardı. He was very serious about sports. O idman haqqında çox ciddi idi. He loved winning and hated losing. O qalib olmağı sevirdi, itirməyi nifrət edirdi. Bill böyüdükcə o işləməyə daha çox vaxt ayırmağa başladı. Daha çox vaxt ayırdı.
kompüterden oynamağa işlemeye vaxt çox ayırdı. Bir 20 yaşın olmamışdan əvvəl dünyada ilk kompüter dilini inkişaf etdirdim. Daha sonra o gələcək haqqında fikirləşərkən bir şey, mühüm bir şey anladı. O fikirləşdi ki, hər evin kompüter olmalıdır və hər kompüterin software proqramı olmalıdır. O dedi ki, mən ilk milyon dollarımı 25 yaşıma qədər qazanacağım, qazanmağı planlaşdırım və o bunu etdi. 16-da lawyer sözünün sinonimi olacaq B variantı, attorney, solicitor, barrister, hüquqşünas deməkdir. Sonra 18-də, 17-də səhvi seçin deyir. Səhv burada D variantıdır. He wasn't making enough money when he was 25 years old. 25 yaş olanda kifayət qədər pul qazanmamışdı, amma o artıq 1 milyon dollar, 1 milyon idi səhv eləmirəmsə, qazanırdı. 18-də important vacib deməkdir. Antonimini soruşur. Y variant olacaq. Insignificant, vacib olmayan. Zəhmət olmasa digər sözlərin tərcümələrini özünüz araşdırın və şərh bölməsində yazın. Çünki özünüz araşdırıb tapanda daha yaxşı yadda qalır. Belə müəllim deyəndə yaddan çıxır. Ona görə demirəm digər variantları. Mətnin hamısını bir-bir oxumadım, sadəcə tərcümə etdim. Çünki bir-bir oxuyanda vaxt çox gedir. Bu da sizin üçün bezici ola bilər. 19-dan hansı doğru deyil? D variantı. O, tenis oyununda uduzduğuna görə xoşbəxt idi, amma o uduzmağı sevmirdi. 20-də software sözünə yaxın definition, yəni izah nədir? Software proqramdır. C variantı. The programs used to operate a computer. Kompüteri idarə etmək üçün proqramda istifadə olunur. Açıq tipli suallar. 21-ə baxırıq. It's so pleasant to listen to such nöqtələr. Bir olmaz, a piece of olmalıydı. 2. Music sözü sayıla bilmir deyə S qəbul etməz. 3. Few sözündən sonra həmişə cəm isim gəlir. Few biraz bir qədər deməkdir, kəmiyyət bildirir. Həmişə cəm isim gəlir. 4. Səhvdir. Sayıla bilməyən isimdirsə, nə cəmlənmir, nə bir deyə bilmədiyimizi iki də deyə bilməliyik. Ona görə uyğun deyil. 5. Uyğundur. Pieces of music. Such pieces of music. 22-də. It was Sam whom told me how to find my friend. Tərcüməyə uyğun gəlir. O Sam idi, kimi ki demişdin how to find my friend, dostumu necə tapmalı olduğumu. 23-ə baxırıq. Nöqtələrdən əvvəl kindergarten bağça deməkdir. 2 çıxır, what özündən əvvəl xəbər tələb edir. 4 də ona görə çıxır ki, whose özündən sonra isim tələb edir. Məsələn, whose sister, kimin bacısı. 2, 4-ü çıxdım, 1, 3 qalır, which və that. That-i which ilə əvəz etmək olurdu. Digər nisbə vəzif bölməsində izahını vermişəm. 24-də baxırıq. Punctual, dəqiq. Dəqiqdirsə, 1-ə a uyğun gəlir. Elə orada exactly sözü var. At time appointed, göstərilmiş vaxtı dəqiq. Stare, gözünü zilləmək deməkdir. Bir yerə diqqətlə baxmaq. Ona görə 3, 2, C variantına uyğun gəlir. To look directly. 3, arrange, səliqə səhmənə salmaqdır. Specific order. 3 də B variantı. 25-ə baxırıq. 25